Sevənə ayrılıb günaha batma. Sevib sevilməyin nəyi pisdir ki? Sevinib gülərək arzuba çatma. Sevib sevilməyin nəyi pisdir ki? İnanma yalana, güvənmə pisə. Yolumuz düşəcək dumana, sisə. Qorxuram sevgilim inciyə, küsə. Sevib sevilməyin nəyi pisdir ki? Talib bizi heç vaxt ayrı salmasın. Sevən sevdiyindən ayrı qalmasın. Ümidlə gözləyib gözü dolmasın. Sevib sevilməyin nəyi pisdir ki? Əlinin sevgisi deyildir yalan. Düşmənlər eşqimi eylədi talan. Həyatda tək sənsən həmdəm olan. Sevib sevilməyin nəyi pisdir ki? Sevib sevilməyin nəyi pisdir ki? Yəqin hamıya bu şiir müəlliflə tanış olmaq maraqlı olardı. Bu dəfə gözdən əlli olan dostumuz Əlinin qonağıyıq. Mən Ələkbərov Əli, Şahinoğlu. 2001-ci ilin mayın 15-də Bakı şəhərində anadolmuşam. 2008-ci ildə 5 saylı gözdən əllilər üçün xüsusi inter məktəbində daxil olmuşam 1-ci sinifə və 2020-ci ildə bitirmişəm. Həmin il Xəzər Universitetinin Tarix Müəllimliyi Fakültəsinə daxil olmuşam. Qəhrəmanım tələbə Əli çox gənc olmasına baxmayaraq həvəskar səviyyədə şeirlərini yazmaqda davam edir. Özünün internet kanalı var və günün tələbinə uyğun olaraq onların daha geniş auditoriyada yayılması üçün çalışır. Abiturient olan vaxtlar, hardasa 2017-ci ildən şeir yazmağa başlamışam. Hətta iki şeirim Zülmətdə Dəyən İşıq adlı kitaba dərc olunub, iki şeirim isə Palitra qazetində dərc olmuşdu. Şeirlərim əsasən məhəbbət mövzusundadır və ayrılıq bir də dostluğa aid. Əlinin qonağı olduğumuz vaxtda onun gözdən əlli olan dostları ilə mehribanlığının da şahidi olduq. O özündən yaşca böyük və təcrübəli dostlarından ilham və dəstək aldığını qürurla vurğulayır. Yaşlılarına isə bizim vasitəmiz ilə tövsiyəsini bildirir. Mən yaşlı uşaqlara, gənclərə tövsiyəm odur ki, yəni əsasən öz dərslərini yaxşı oxusunlar, universitetə qəbul olsunlar və xəyallarındakı yer tutsunlar. Məsələn, mənim xəyalımda oydu ki, uşaq vaxtında mən böyüyüm, universitetə daxil olum, özü də tarix müəllimliyi fakültəsinə. Sonra universitet qutarına sonra işləyim, xalqı, yəni xalqın uşaqlarını maarifləndirim, səbatlandırım.